Paytaxtla yanaşı bölgələrdə də təhsildə fərqlənən müəllimlər ictimaiyyətə tanıdılır. Çağdaş Təhsil Jurnalı bu dəfə Şəmkir rayonunda ömrünü təhsilə verən müəllimləri ziyarət edib. Çağdaş Təhsil komandası bu dəfə Şəmkirdə olub, şagirdlər arasında məşhur olan qanunla repetitor fəaliyyəti göstərən müəllimləri ziyarət edib, məqalələr hazırlayıblar. Seçilən müəllimlər təhsil sahəsində xüsusi fərqlənən pedagoglardır. Azərbaycanın çox gözəl rayonlarından biri Şəmkir rayonunda Könül Nadirlidir. Könül Nadirli demək, həm də Şəmkir şəhər Cahangir Üstəmov adına məktəbdə direktor müavini kimi çalışır. 6 ildir müəllim kimi pedaqoji fəaliyyəti var. 2018-ci ildən bu yana müəllimlik fəaliyyəti göstərirəm. Həm orta məktəbdə işləmişəm, Ucqar kənd məktəblərində. Eyni zamanda repetitorluq fəaliyyəti göstərirəm. Əsas məqsəd dövlətimiz üçün, millətimiz üçün, gələcəyimiz üçün uğurlar bol olan şagirdlər yetişdirmək, həmçinin prezident təqaüdçüsü və xaricdə təhsil almaq imkanı olan şagirdlər yetişdirmək və onları vətənimiz üçün, vətənpərvərçilik ruhunda böyütmək üçün müəyyən addımlar atmağı düşünürük. Şagirdlərdən, tələbələrdən sorğular apardıq. Müəllimə haqqında çoxlu sayda məqalələr hazırlanacaqdır, yazılar hazırlanacaqdır. Qeyd edək ki, jurnal 18 ildir bu sahədə fəaliyyət göstərir. Bu müddət ərzində bütün rayonların qabaqcıl, nümunəvi müəllim və şagirdlər işıqlandırılaraq ictimaiyyətə tanınır.